Bağışlayan ve mehriban Allah'ın adıyla. Allahümme salli ala Muhammedin ve ale Muhammed. İlahi, öz xeyir bərəkətini Məhəmməd və Məhəmmədin soyuna nazil et. İlahi, sənə ant verirəm hər şeyi ağuşuna almış rəhmətinə. Qarşısında hər şeyin ram olan, sınan və kiçilən qüdrətinə, hər şeyə qalib gəlmiş gücünə, heç bir şeyin tab gətirmədiyi izzətinə, hər şeyi bürümüş əzəmətinə, hər şeyin üzərində olan hökmranlığına, hər şey fəna olduqdan sonra əbədi qalacaq vəçinə, hər şeyin sütunu olan adlarına, hər şeyi ehtiva edən elminə, hər şeyi işıqlandıran vəçinin nuruna. Ey nur, ey müqəddəs, ey hər şeyin əvvəli, ey hər şeyin sonu. İlahi, üzümdə su qoymayan günahlarımı bağışla. İlahi, qəmimə qəm qatan günahlarımı bağışla. İlahi, itkimi çoxaldan günahlarımı bağışla. İlahi, dualarımı həbs edən günahlarımı bağışla. İlahi, ümidsizliyə salan günahlarımı bağışla. İlahi, bəla gətirən günahlarımı bağışla. İlahi, etdiyim hər günahı, buraxdığım hər səhvi bağışla. İlahi, sənin adını tutub qapına gəldim. Özün şəfaətçim ol. Kərəminə arxalanıb yalvarıram. Qoy sənə yaxın olum. Sənə şükr edim. Sənin zikrinlə ilhamlanım. İlahi, qorxudan tir-tirəsən, boynu bükülmüş və təslim olmuş birisi kimi yalvarıram. Mənimlə səbr və rəhmlə davran. Məni taleyindən razı və qane olanlardan et. Təvazökarlığı qəlbimin halına çevir. İlahi, ehtiyacın çoxluğundan, arzuların şiddətindən və sənin şövqündən qapına gəlmiş birisi kimi yalvarıram. İlahi, səltənətin əzəmətli, məqamın ucadır, tədbirin gizli, əmrin aşkardır, gücün qalib, qüdrətin davamlıdır. Sənin hökmündən boyun qaçırmaq mümkün deyil. İlahi, səndən başqa kimin var ki günahlarımı bağışlasın, eyblərimi örtsün, səhvlərimi xeyrə dəyişsin. Axı sən yeganə Allahsan, özü də necə bir Allah. Həmd olsun sənə.